İşdəyəm, təkəm. Çünki içləri yoluqdurmuşam. Amma narahat olmayasın. Olan işdir. Onsuz da işçilərim gənc adamlardır. Nə ürəyə, nə də ki, acı xəstəlikləri var. Bir iki həftədə sağalıb qaydırlar. Hər gün nə qədər adam sağalır, eşitmirsən xəbərlərdən. Yenə də sən zəng elə, maraqlan işçilərində. Bəlkə nəsə kömək lazımdır. Salam Səbinə. Sizdən narahatam, necə oldunuz? Mən yaxşıyam. Malicə alıram. Ancaq təəssüf ki, yaşlı atamı yoluxdurdum. Və o dünən vəfat etdi. Risk qrupunda olmamağınıza görə rahat davranmayın. Sizin koronavirusa yoluxmanız risk qrupundan kiminsə yoluxmasına və həyatını itirməsinə səbəb ola bilər.